Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə sürətli iqtisadi inkişafa nail olunub və bu proses uğurla davam edir. Sürətli inkişaf Azərbaycanın hər yerində, bütün sahələrdə, o cümlədən ən müasir ticarət infrastrukturunun yaradılmasında da özünü aydın göstərir. Təsadüfi deyil ki, ölkə iqtisadiyyatında qazanılan uğurlarda ticarət sahəsinin də ilbəil inkişafı və genişlənməsi vacib rol oynayır. Son illərdə ölkəmizdə ən müasir dünya standartlarına cavab verən ticarət, alış-veriş mərkəzləri istifadəyə verilib. Bu baxımdan Qayalı Marketlər şəbəkəsinin də öz yeri var. Yaşıldərə ərazisində yerləşən Qayalı Superstore-da da sakinlərə yüksək xidmət göstərilir. Bu müasir ticarət infrastrukturunun istifadəyə verilməsi şəhərimizin iqtisadi potensialını nümayiş etdirərək ümumilikdə Azərbaycanın iqtisadi inkişafına xidmət edir. Bugün bacardığımız qədər çalışırıq ki, bu pandemiya dövründə əhalinin mağazada giriş çıxışında təmizliyi, dezinfeksiyanı gözləyək. Pandemiya qarşı lazım olan bütün tədbirlər bizim tərəfimizdən görülür və bu yeni marketimizdə əhalimizə lazımlı xidmət göstərməyə çalışırıq. Bugün sahibkarlara dəstəklə bağlı cənab prezidentimizə öz minnətdarlığımızı bildiririk. Prezidentimizin daima sahibkarlara olan dəstəyə köməyini biz də hiss edirik və həmişə biz prezidentimizin dediyi qərar və qanunlarda tapşırıq və tövsiyələrinin ardınca getməyə, onun yanında olmağa, hər bir işində dövlətimizə, xalqımıza lazım olan köməkləri etməyə hazırıq. Böyük zövqlə inşa olunan bu market yerləşdiyi ərazinin gözəlliyini artırır. Eyni zamanda dövlət özəl biznes tərəfdaşlığının əyani nümunəsi olmaqla, ölkəmizdə iş adamları üçün yaradılan şəraiti və əlverişli investisiya mühitini, həmçinin son illərdə yeni iş yerlərinin açılması sahəsində həyata keçirilən tədbirlərin miqyasını göstərir. Burada xüsusi karantin rejiminin qaydalarına ciddi şəkildə əməl olunur. Daxil olan müştərilərin əlləri dezinfeksiya edilir, hərarətlər ölçülür. Marketdə istənilən növ ərzaq məhsullarını əldə etmək mümkündür. Həmçinin müxtəlif kampaniyalar da mövcuddur. Müştərilərə yüksək xidmət göstərilir.